Xəbər verildiyi kimi oktyabrın 11-də Serbiyanın paytaxtı Belqradda qoşulmama hərəkatının 60 illiyinə həsr edilmiş yüksək səviyyəli toplantı işinə başlayıb. Azərbaycan Respublikasının prezidenti, qoşulmama hərəkatının sədri İlham Əliyev tədbirin rəsmi açılış hissəsinə sədrliyə edib. Azərbaycan və Serbiya tərəfindən təşkil olunan bu görüşün əsas məsələlərini müzakirə edəcəyi xoş gördük sizə, hörmətli tamaşaçılar. Müzakirəyə dəvət etdiyimiz qonaqlar Milli Məclisin deputatları Məzahir Əfəndiyev, Cavid Osmanov, eyni zamanda hüquq elmləri doktoru Hikmət Cavadovdur. Xoş gəlmisiniz, təşəkkür edirəm gəldiyinizə görə və bir daha qeyd edeyim ki, hörmətli tamaşaçılar, verilişimiz canlıdır və qarşıdakı bir saat ərzində məhz qoşulmama hərəkatındakı həm də Azərbaycanın rolu və bundan sonra görüləcək işlər barədə də danışacaq. Amma ilk növbədə istəyərdim, indiyə də görülən işləri bir ümumiləşdirək. Ona görə ki, biz danışdıqda BMT Baş Assambleyasından sonra ikinci dünyanın ən böyük təsisatından danışırıq və 2 ilə yaxındır ki, artıq sədrlik edirik və 1 il daha uzadılıb. Necə qiymətləndirə bilərik bu fəaliyyət dövrünü? Necə görünür bu məsələ? Çox sağ olun, Rüfət müəllim. Doğrudan da bugün Azərbaycanın hal-hazırda sədrlik etdiyi qoşulmama hərəkatı, hansı ki 1955-ci ildə ideya olaraq təsis olunmuşdu və 61-ci ildə ilk dəfə belə Belqradda 25 Afrika və Asiya ölkələrindən dövlət başlarının iştirakı ilə, yəni keçirilmiş zirvə toplantısında institusional olaraq, yəni bu təşkilat yaranmışdı və doğrudan da siz də qeyd etdiyiniz kimi artıq dünən, yəni ayın 11-də, oktyabrın 11-də bu təşkilatın 60 illiyi qeyd olunmaqla yubiley, təşkilatın yubiley qeyd olunmaqla bir daha təşkilatın bu dönəmdə önəminin vurğulanması və bu dönəmə qədər doğrudan da təşkilat olaraq çox böyük işlərin gördüyünü ortaya qoymuş oldu. Xüsusilə də 2016-cı ildə Venezuela'da qəbul olunmuş qərara əsasən Azərbaycan 2019-2022-ci illərdə bu təşkilata sədrlik etməklə bağlı xüsusi qərar qəbul olmuşdu və bildiyiniz kimi 2019-cu ilin oktyabrında artıq Azərbaycan bu sədrliyi qəbul etmiş və bugünə qədər də çox fəal olaraq qoşulmama hərəkatına yeni bir nəfəs gətmişdi. Azərbaycanın sədrliyi ilə qoşulmama hərəkatında bu son illərdə, xüsusilə də cənab prezident İlham Əliyevin rəhbərliyi ilə çox mühüm tədbirlər həyata keçirilmişdi ki, həmin o tədbirlər də imkan vermişdi ki, artıq üz dövlətlər Azərbaycandan bir daha xahiş etsinlər və onun sədrlik səlahiyyətini 2023-cü ilə qədər uzatsınlar. Bilirsiniz ki, dünən artıq belə bir qərar qəbul olundu və Azərbaycan daha bir il qoşulmama hərəkatına rəhbərlik edəcəkdir. Və bilirsiniz ki, bu qısa müddət çərçivəsində, xüsusilə də 2020-ci ildə qoşulmama hərəkatı İlham Əliyevin sədrliyi ilə bir neçə təkliflə yadda qalmışdı və bu yadda qalan təkliflərin də birincisi o idi ki, məhz qoşulmama hərəkatı COVID-19 ilə bağlı, onun müzakirəsindən bağlı BMT Baş Assambleyasında xüsusi sesiyanın çağırılmasına nail olmuşdu. Və bilirsiniz ki, məhz o zaman cənab prezident həm qoşulmama hərəkatına sədrlik etdiyi devirdə, həm də ki, Baş Assambleyada eyni zamanda bütün dünyanı narahat edən bu peyvənd milliyyətçiliyinə qarşı xüsusi mesajlar səsləndirmişdi və bu mesajlardan sonra sözün əsl mənasında bunun mübarizəsini təşkil etmişdi. Argumentlərlə və xüsusi özünün dəyərləndiyi yanaşmayla. Biz bu məsələlərə mütləq ki, qayıdacağıq və eyni zamanda bu ötən 2 il ərzində etiraf eləyək ki, pandemiyanın, qlobal pandemiyanın bu məsələyə həm də belə deyək, təsirləri də olmamış deyil, amma istənilən halda sədraniyyət dövrü kifayət qədər uğurlu keçib yəqin ki, deyə bilərik. Siz uğur hekayəsindən danışdıq. Əslində, bizim qoşulmama hərəkatına qoşulmamızdan sonra çox qısa müddətdə artıq uğur var idi. Yəni, 2011-də qoşuluruq, 5 il ərzində artıq sədirliyə qədər bir yol keçilir, çox sürətlə keçilir. Təbii ki, bu həm də beynəlxalq eytimad deməkdir. Və biz sədirlik, Azərbaycana sədirlik edəcəyi müəyyən olunduqda Azərbaycan tərəfindən belə bir
ideya səsləndirildi ki, prinsipial olaraq, yəni biz istənilən halda heç bir beynəlxalq təşkilatda sadəcə üzv xatirində üzvlük etmirik və yaxud sədirlik xatirində sədirlik məsələsindən söhbət belə gedə bilməz. Bu məsələdə də həm hərəkatın daxilindəki üzvlər arasında münasibətlərin daha yüksək səviyyəyə qaldırılması perspektivi qoyulmuşdu. Eyni zamanda beynəlxalq imic məsələsinin daha da yüksəldilməsi, qısa olaraq bu məsələyə toxunaq, biz qlobal çağırışlara, qlobal təşəbbüslərimizin hansı olduğunu detallı qayıdacaq o məsələyə. Sırf bu sədirlik dövründəki bizim uğurlarımıza qruplaşdırmaya çağırsaq, biz necə görünür bu məsələ? Hər iki istiqamətdə müvəffəq ola bilmişik. Təşəkkür edirəm sualınıza görə. Birincisi, onu xüsusi qeyd etmək lazımdır ki, istər dövlət idarəçiliyində, istər beynəlxalq təşkilat idarəçiliyində ilk növbədə liderliyin mövcudluğu çox vacib bir məsələdir. Və bu son 2 illik Azərbaycan prezidenti cənab İlham Əliyevin qoşulmama hərəkatına sədirlik dövrünü biz qiymətləndirsək, digər dövrlərə nisbətən biz görərik ki, doğrudan da qoşulmama hərəkatının həyatında çox ciddi bir dönüş formalaşdı. Birincisi, cənab prezidentimizin bu 2 il müddətində qlobal çağırışlara yer verməsi, dünyanı təhdid edən o qlobal çağırışlarla bağlı mübarizə aparılması qaydaları, digər bir tərəfdən dünyada mövcud olan ikili standartlara qarşı qətiyyətli və prinsipial mövqə ortalığa qoyması, bütün bunlar hamısı qoşulmama hərəkatının təməl prinsiplərində, banduq prinsiplərində öz əksini tapır. Amma liderlik keyfiyyətləri cənab prezidentimiz bir daha bütün dünyaya nümayiş elətdirdi ki, əgər bu keyfiyyətlər olmasa, istənilən təşkilat baxmayaraq ki, onun təsisatı hansı formadadır, dünyada bəlkə də ən böyük bir beynəlxalq təşkilatdır və yaxud ikincidir, onuncudur, onun böyük bir əhəmiyyəti qalmır. Burada liderlik keyfiyyəti və üz dövlətlərin həmən liderə sədirlik elədiyi dövrdə inamı, onun atdığı prinsipial qətiyyətli addımlar, hansılar ki, bir daha deyirəm ki, təbən prinsiplərinə söhkənərək atılmış addımlardır və burada biz nəticə itibarilə onu gördük ki, yekdilliklə həmən üz dövlətlər özləri öz təşəbbüslən çıxış etdilər və Azərbaycanın sədirlik dövrünü yüksək qiymətləndirərək bir mənalı olaraq bir il daha sədirlik etməsini Azərbaycana həvalə olunmasını Azərbaycana xahiş etdilər. Canan, çox üzr istəyirəm. Bizim yaradıcı heyətimiz elə bu 2 il ərzində, 2019-cu ilin oktyabrında zirvə görüşü keçirilmişdi. 2 il ərzində Azərbaycanın sədirliyi dövründə, yəni təşəbbüsü ilə önəmli hadisələrinin xronologiyasını özündə ehtiva edən qısa bir arayış hazırlayıb. Təklif edirəm ki, yeri gəlmişkən, söz yerinə düşmüşkən, həmin arayışı izləyək, daha sonra qayıdırıq. 2019-cu ilin oktyabrında Qoşulmama Hərəkatının 18-ci zirvə görüşü Bakıda uğurla keçirilib. 2020-ci il mayın 4-də Qoşulmama Hərəkatının sədri kimi Prezident İlham Əliyevin təşəbbüsü ilə Qoşulmama Hərəkatının təmas qrupu formatında video konferans vasitəsilə koronavirusla mübarizəyə həsr olunmuş zirvə görüşü baş tutub. Görüşdə Qoşulmama Hərəkatı dövlət başçıları və digər yüksək vəzifəli şəxsləri ilə yanaşı, BMT Baş Asambleyasının sədri, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru, Afrika İttifaqının komissiyasının sədri iştirak edib. BMT Baş Katibi və Avropa İttifaqının Ali Nümayəndəsi və Avropa Komissiyasının vice-prezidenti video müraciət göndərib. Zirvə görüşünün davamı olaraq Azərbaycan Prezidenti İlham Əliyevin təşəbbüsü ilə Qoşulmama Hərəkatının ölkələri adından BMT Baş Asambleyasının dövlət və hökumət başçıları səviyyəsində COVID-19-la bağlı xüsusi sesiyanın keçirilməsi təklifi ilə BMT-nin baş katibi Antonio Guterres-ə müraciət edilib. BMT Baş Asambleyasının xüsusi sesiyası 2020-ci il 3-4 dekabr tarixlərində keçirilib. Xüsusi sesiyada 50-dən çox ölkənin prezident və 30-dan çox ölkənin baş nazir səviyyəsində iştirakı olub. 2021-ci ilin 13-14 iyul tarixlərində Qoşulmama Hərəkatının Xarici İşlər Nazirlərinin Aralıq Konferansı virtual şəkildə baş tutub. Virtual qeyd olundu. Əslində, bu görüşlərin bir çox elə yeni çağırışlardan danışırdı. Yeni çağırışlar həm də imkanlar deməkdir. Yəni, heç bir məhdudiyyət və yaxud qlobal çağırış ali dəyərlərə istiqamətlər işi yəqin ki, saxlaya bilməz. Siz qeyd elədiniz ki, universal prinsiplərə əsaslanaraq biz bu işi aparırıq. Bandung prinsiplərindən söhbət gedir, əgər qoşulmama hərəkatı platformasından danışırıqsa. Amma təəssüf ki,
indiki beynəlxalq münasibətlər sistemində bu prinsiplərə əməl etməyən dövlətlərin də şahidi oluruq. Amma bu o demək deyil ki, yəqin ki, beynəlxalq prinsiplərdə bu universal dəyərlər yoxa çıxmaqdadır və yaxud əhəmiyyətsizləşib. Yoxsa necə görünür bu məsələ, necə deyə bilərik? Bugün dünyada ikili standartlar mövcuddur. Bunu danmaq olmaz və cənab prezident də bundan əvvəlki elə qoşulma mərəkatının iclaslarında da, digər iclaslarda da, dünənki 60 illiyə həsr olunmuş iclasda da bu məsələyə xüsusi toxundu. Və bir daha qeyd etdi ki, bütövlükdə beynəlxalq hüquqa istinadən bütün addımlar atılmalıdır. Amma çox təəssüf ki, elə Azərbaycan özü də Qoşulma mərəkatının üz dövlətlərinin bir neçəsi də hər zaman ikili standartların məruz qalan ölkələrdən sayıla bilər. Biz elə cənab prezident bunu misal kimi də elə Ermənistanın Azərbaycana qarşı 30 il müddətində 20% torpaqlarını işğalçılıq siyasətinin davam etdirməsi, baxmayaraq ki, bununla bağlı 1993-cü ildə BMT-nin 4 qətnaməsi qəbul olunmuşdur. Amma bu 4 qətnamə sadəcə kağız üzərində qalmışdır və Azərbaycan öz gücü ilə həmən qətnamələrə istinad edərək öz ərazi bütövlüyünü təmin etmiş oldu. Bəzi hallarda o da xüsusi vurgulanmalıdır ki, əlbəttə ki, belə qətnamələr dərhal qərar qəbul edildikdən sonra onun icra mexanizmi tapılır və həyata keçirilir. Amma bəzi hallarda bu 10 illiklərlə uzanır, Azərbaycan, Ermənistan artıq tarixə qovuşmuş münaqişəsi kimi. Bu baxımdan da cənab prezident bir daha məhz çıxışı zamanı da və cənab prezidentin çıxışından sonra digər dövlət rəhbərlərinin çıxışında da Azərbaycan prezidentinə söylədikləri o sədirlik dövründəki müsbət mənada təşəkkürləri Azərbaycan sədirliyi dövründə qoşulmama hərəkatının doğrudan da dünyanın ən aparıcı beynəlxalq təşkilatı çevrilməsində müstəsna xidmətlərinə görə cənab prezidentdə elədikləri minnətdarlıq tam cənab prezident tərəfindən sədirlik dövründə bir daha deyirəm ki, beynəlxalq hüquqa istinad, ərazilərin suverenliyinin qorunması, heç bir digər ölkələrin daxili işlərinə qarışmaması və bu kimi o bir daha deyirəm ki, təməl prinsipləri üzərində qurulmuş əməli, praktiki fəaliyyət. Təşəkkür, siz liderlik keyfiyyətlərini toxundunuz birinci çıxışınız zamanı. Əslində, o liderlərin xarakterik xüsusiyyətlərindən biri o baş verəcək hadisələri əvvəlcədən proqnozlaşdırma bacarığına ibarətdir. Biz tarixə qısa ekskurs elədik, yəni 10 il əvvəl biz bu təsisata qoşulmuşuq və həmin vaxt işğal davam edirdi. Etiraf eləyək ki, bəlkə cəmiyyətdə də bu hərəkat haqqında ola bilsin ki, o qədər də məlumatlıq səviyyəsi çox deyildi və məlumatlıq səviyyəsi az olduqda bəzi hallarda o skeptiklik dərəcəsi bir qədər çox olur. Hətta təsisata qoşulduğumuz zaman bəzi qruplar, analitiklər qeyd edirdi ki, nə mənası olacaq, niyə bu məsələyə qoşuluruq, nə baş verir. Amma əslində elə sırf o işğal faktorundan baxdıqda biz həm də hüquqi siyasi mövqeylərimizi gücləndirmiş oluruq. Çünki qoşulma mərəkatı tərəfindən dəfələrlə bu məsələdə bizim ədalətli mövqeyimizə təbii ki, tərəf tutmaqdan söhbət gedmir. Dəfələrlə bəyanatlar verildi. Biz bunu həm də vətən müharibəsinin gedişatında gördük. Belə aydın olur ki, zaman həm də bu argumentlərin nə qədər əsassız olduğunu demək oldu. Beynəlxalq siyasi arenada Azərbaycanın bir dövlət olaraq öz sözlü deməsi, həmçinin bu cür böyük bir beynəlxalq təşkilata rəhbərliyi etməsi əlbəttə ki, çox sevindirici haldır. Ona görə ki, bu ilk növbədə beynəlxalq siyasi arena səviyyəsində bir müstəvidir ki, Azərbaycan öz həqiqətlərini və aparmış olduğu haqq mübarizəsindən bağlı aparmış olduğu siyasəti dünya ölkələrinin liderlərinə çatdıra bilir. Əlbəttə ki, cənab prezidentin belə bir böyük qlobal təşkilata rəhbərlik etməsi, sədrlik etməsi Azərbaycanın beynəlxalq arenada Azərbaycanın mesajlarını çatdırmaq üçün çox gözəl bir vasitədir. Bilirik ki, bayaq həmkarlarımızda qeyd etdikləri kimi, hal-hazırda dünyada ikili standartlar hökm sürür. Heç bunu uzağa getmək lazım deyil. Qarabağ probleminin həlli zamanı da bu məsələləri biz əyani olaraq gördük. Hal-hazırda da cənab prezidentin aparmış olduğu siyasətin ən əsas hissəsini deyə bilərəm ki, o təşkil edir ki, müharibə bitdikdən sonra Azərbaycanın hal-hazırda aparmış olduğu siyasətin
deməli, nəticələrini, sonra deyək ki, gələcəkdə planlaşdırdığı addımları dünyanı idarə edən böyük bir təşkilatların, beynəlxalq təşkilatların üzvlərinə çatdırmaqdır. Əlbəttə onlardan dəstək almaqdır. Biz bilirik ki, Qarabağ müharibəsi dövründə də istər qoşulmama hərəkatı təşkilatı, istər digər təşkilatlarda Azərbaycanın deyək ki, bu haqq mübarizəsini müdafiə eləyən ölkələrin attıqları addımların bir çoxu elə bu təşkilatlarda Azərbaycanın aparmış olduğu siyasətin nəticəsiydi. Evet. Azərbaycan müharibəyə və torpaqlarını azad etməyə nəinki hərb yolu ilə hazırlaşırdı, həm də diplomatiya yolu ilə hazırlaşırdı. Üzr istəyirəm, sözü kəsirəm ki, biz həm də bu məsələdə qoşulma mərəkatının üzv dövlətləri tərəfindən bir zirvəyə, kulminasiya nöqtəsini də şahid olduq. Əleyhimizə qətnamə qəbul olunduqda, məhz ona qarşı səs verən ölkələr qoşulma mərəkatı üzvləridir. Təbii, və elə bu məsələ ilə bağlı dövlət başçısının çıxışında bir məqam var idi. Söhbətimizi davam etdirməzdən əvvəl həmin fraqmenti izləyə, daha sonra qayıdacağıq. Totally defeated in the course of 44 günlük vətən müharibəsinin nəticəsində tamamilə məğlub edilmiş Ermənistan 2020-ci il noyabrın 10-da kapitulyasiya aktını imzalamağa məcbur oldu. Azərbaycan özü BMT Təhlükəsizlik Şurasının yuxarıda qeyd etdiyim qətnamələrinin icrasını təmin etdi. 30 illik münaqişəyə son qoydu və hərbi siyasi yollarla ərazi bütövlüyünü və tarixi ədaləti bərpa etdi. Dağlıq Qarabağ münaqişəsi keçmişdə qaldı. Qoşulma mərəkatına üzv dövlətlər tərəfindən Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin daim dəstəklənməsini yüksək qiymətləndirdiyimizi vurğulamaq istərdik. Vətən müharibəsi zamanı BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvləri olan qoşulma mərəkatının 7 ölkəsinin bizə verdiyi dəstək olduqca dəyərlidir. Onlar BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi qətnamələrinə istinadın edilmədiyi bir tərəfli mətbuat açıqlamasının qəbul olunmasına imkan vermədilər. Bununla da həmin ölkələr qoşulma mərəkatının sənədlərindən qaynaqlanan hərəkatın prinsipial mövqeyinə möhkəm sadiqliyini nümayiş etdirdi. Kərəm, siz qeyd elədiniz ki, bu platforma həm də həmin dövrdə Azərbaycan həqiqətlərinin dünya müstəvisinə çatdırılması idisa, post-münaqişə dövründə də təbii ki, bu platforma öz yerində qalmaqdadır və artıq yeni reallıqların çatdırılması istiqamətindən əhəmiyyətli ola bilər. Və növbəti mesaj verildi, Dağlıq Qarabağ münaqişəsi geridə qaldı. Amma təəssüf ki, qeyd etməliyik ki, bəzi qruplar tərəfindən, bəzi ölkələr tərəfindən bu məsələdə fərqli yanaşmanın da şahidi olmaqdayıq. Amma istənilən halda bir haqqında bəhs etdiyimiz o ikili müstəvidən yanaşma prinsipi yəqin ki, davam edir. Amma bu o demək deyil ki, beynəlxalq müstəvidə biz əsaslandırmağa davam etdirməyə reallığı da dəyişmir. Yəni, reallığı da dəyişmir təbii ki. Əlbəttə, yəni bayaqki söhbətimizi davam etdirsək, onu qeyd etməliyik ki, bundan sonra üzr beynəlxalq təşkilatlarda Azərbaycanın iştirakı, Azərbaycanın tədbirlərə sədrliyi etməsi çox vacibdir. Çünki qarşıda bizi hələ mübarizə gözləyir. Düşmən və onun havadarları müharibə bitsə də belə bu reallığı qəbul etmək istəmir və Azərbaycana qarşı yəqin ki, öz deyək ki, Azərbaycana qarşı təxribat xarakterli hansısa bir planları var və onların qarşısını almaq üçün və dünya ictimaiyyətinə bunu çatdırmaq üçün bu cür platformalar Azərbaycan üçün dövlət olaraq çox vacibdir. Əslində, Üfət müəllim, bilirsiniz ki, Azərbaycanın beynəlxalq sahədə, xüsusilə də beynəlxalq təşkilatlarda müxtəlif platformalara rəhbərlik sayəsində kifayət qədər böyük təcrübəsi var və xatırlatmaq istəyirəm ki, 2011-ci ildə Azərbaycan ilk dəfə olaraq diplomatiyasında ən böyük zəfəri məhz Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü olaraq seçilməsi idi ki, o həmin 2 illik müddətdə Azərbaycan bütün dünyaya öz ərazisində, xüsusilə də 30 illik işğaldan əziyyət çəkməyinlə bağlı dünyaya mesaj verməyə başladı. Və məhz 2011-ci ildən etibarən qoşulmama hərəkatına qoşulmağımız, xüsusilə də bu platformadan da geniş istifadə etməyimiz bizə bugün imkan verir ki, biz məsələləri iki istiqamətə ayıraq. Birinci istiqamət, Azərbaycan bu təşkilata rəhbərlik etməklə bu təşkilatla bu platformadan nəyə əldə elədi? İkinci istiqamət də məhz bu təşkilat Azərbaycandan nəyə əldə etdi? Bugün açıq etiraf etməliyik ki, bəs bu 2 illik idarəçilikdə, bu 2 illik sədrlikdə
Qoşulmama hərəkatı dünyada əməlli başlı tanınmağa doğru gedən bir təşkilata çevrildi. Və BMT'dən sonra ikinci ən böyük platform olaraq hal-hazırda 120 ölkəni, 17 müşahidəçi ölkəni, eləcə də 10 beynəlxalq təşkilatı özündə birləşdirən bir təşkilata çevrildi. Və hal-hazırda bu təşkilat vasitəsilə də şübhəsiz ki, Azərbaycan tək başına bu iki standartlıqdan əziyyət çəkdiyini, yəni öz həqiqətlərini çatdıra bilmədikdə, məhz bu platforma vasitəsilə bunu çox gözəl vasitədə həyata keçirə bildi. Və biz bayaq qeyd elədik, mən xüsusi olaraq vurgulamaq istəyirəm ki, doğrudan da qoşulma hərəkatı Azərbaycana ən böyük faydası oldu ki, məhz 44 günlük müharibədə, hansı ki Azərbaycan tək başına olaraq, həmin o 30 illik o işğalda olan əraziləri tək başına olaraq o qətnamələri icra etməklə azad etdi və həmin o 44 günlük müharibədə qoşulmama hərəkatı Təhlükəsizlik Şurasının iclasında ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin hazırladığı o bəyanatın qəbul olmaması üçün həmin o qoşulmama hərəkatının 7 ölkəsinin iştirakı çox vacib əhəmiyyət kəsb edirdi. Lakin digər tərəfdən də biz qeyd eləməliyik ki, doğrudan da Azərbaycanın da qoşulmama hərəkatının ideyalarını reallaşdırmaqda mən bayaq qeyd elədim, bir daha vurgulamaq istəyirəm. Cənab Prezidentin qətiyyətli mövqeyi, mübarizliyi bilavasitə qoşulmama hərəkatına çox böyük örmət gətirdi. Və bugün bir çox dövlətlər qeyd etdiyim kimi beynəlxalq təşkilatlar böyük maraq nümayiş etdirirlər. Və xüsusi olaraq onu vurgulayım ki, 2019-cu ildə Azərbaycan həmin o sədirliyi qəbul edəndə Azərbaycanda o möhtəbər zirvə toplantısını keçirdəndə İlk dəfə olaraq qoşulma hərəkatının açılış sesiyasında BMT baş katibi iştirak etdi. Avropa İttifaqı iştirak etdi. Heç vaxt Avropa İttifaqı bu qoşulma hərəkatının işində iştirak etməmişdi. Və bu da şübhəsiz ki, Azərbaycanın dünyada mövqeyinin xarakterizə edir. Və bu da doğrudan da Azərbaycanın liderinin dünya dövlətləri tərəfindən, ən böyük möhtəbər təşkilatlar tərəfindən qəbul olunduğunu ifadə edir. Və heç şübhəsiz ki, bugün qoşulmama hərəkatının artıq cənab prezidentin dünən 60 illik yubiley toplantıda səsləndirdiyi bir neçə təkliflər var idi ki, o təkliflər isə bugün dünyanın əsas gündəliyində olan məsələlərdəndir. Təsəvvür edin, birinci istiqamət, hansı ki, bütün dünyanı maraqlandırır və ölkələr hətta xarici siyasətini belə formalaşdırmağa çalışır ki, post pandemiyadan sonra nə cür, hansı münasibəti sərgiləsin ki, dünyada sülhün, əmrəmanlığın bərqərar olmasına tövbə versin. Eyni zamanda COVID-19 ile mübarizə bitməyib və bu sahədə hansı işlərin, yəni bərpa sahəsində hansı işlərin görüləcəyinə dair də cənab prezident tərəfindən deyək ki, təklifin səslənməsi, bu bir daha bu təşkilatın ən azından 2023-cü ildə demək olar ki, BMT-yə eyni bərabər tutula biləcək bir təşkilata çevirəcəkdir. Və bu qeyd etmək istədiyim ki, doğrudan da cənab prezidentin apardığı uzaq görən xarici siyasətin məntiqi nəticəsidir ki, ardıcıl olaraq bu tədbirlərdə, bu platformalarda iştirak etməklə cənab prezident bir tərəfdən dünyaya sülhün, ədalətin bərpa olunmasında bütün dövlətlərin hamısının iştirakını, vacibliyini vurguluyor. Digər tərəfdən də Azərbaycanın bugünə qədər haqq etdiyi, ədalət hesab etdiyi Dağlıq Qarabağ probleminin bu, və Azərbaycanın müstəqilliyin qorunmasında, süverenliyinin bərpası istiqamətində atdığı ən böyük uzaq görən addımdır ki, mən düşünürəm ki, bundan sonra nəinki Azərbaycan xalqı, eyni zamanda məhz bu hərəkatda toplanan o dövlətlərin, biz bugün də o istiliyi hiss edirik, bundan sonra da hər zaman Azərbaycanın belə hörmətlə yad olunmasına şərait yaradacaq. Təşəkkür edirəm. Qoşulmama hərəkatının gələcəyi ilə bağlı Prezident İlham Əliyev tərəfindən səsləndirən o təşəbbüslərin aracılığına qeyd elədiniz və bir qrafikamız var. Rejissorumuz indi yəqin ki monitora təqdim edər. Bəli, təşəkkür edirəm. Ümumiləşmiş formada bir daha nəzər salaq. Biz təbii ki, cənab prezidentin çıxışından fragmentə də nəzər salacaq. Və gələcəklə bağlı təşəbbüslərə baxdıqda biz burada nəyi görürük? Pandemiyadan sonraki dövr üçün hərəkatın mövqeyinin formalaşdırılması məqsədi ilə qoşulma hərəkatının yüksək səviyyəli görüşünün təşkil edilməsi var planlarda. Eyni zamanda COVID-19-dan sonra daha yaxşı bərpa üçün qlobal tədbirlərə dair tövsiyələr hazırlanacaq. Qlobal bərpa üzrə yüksək səviyyəli BMT panelinin yaradılması var. Və bu qeyd etməli lazımdır ki, Azərbaycan Prezidenti sentyabrın 23-də BMT Baş Assambleyasında ümumi müzakirələr zamanında bu məsələyə xüsusi toxunulmuşdu. Yəni, məsələ aktual olaraq qalmaqdadır. Beynəlxalq ictimaiyyət də məlumatlandırılıb. Daha sonra
Qoşulmama hərəkatının təsisatlanması ideyası ilə bağlı məsləhətləşmələrin keçirilməsi var. Parlamentarilər arasında əməkdaşlığın inkişaf etdirilməsi məsələsi var. Gənclər şəbəkəsinin formalaşdırılması. Yeni gəlmişkən gənclər şəbəkəsi deyəsən məhz bizim sədrliyimiz dövrü. Həm də yenilik gətirmiş oluruq biz sədraniyyətimizi. Tamamilə qeyd edirsiniz. Cavid bəyim də bayaq dediyi fikirə biraz da əlavə olaraq bu son iki deməli təşəbbüslə bağlı fikirlərimi bölüşmək istəyirəm sizdən. Bugün Azərbaycan parlamenti, yəni dünya dövlətləri ilə, dünya parlamentləri ilə çox yaxından əməkdaşlıq edir. Müxtəlif parlamentarası işçi qruplarının fəaliyyəti ölkələrlə hal-hazırda davam edir. Son zamanlar Azərbaycan parlamentinin, spikerinin, yəni böyük nümayəndə heyətləri ilə başqa dövlətlərə səfəri, həmin səfərlərdə Azərbaycan həqiqətlərini və Azərbaycanın bundan sonraki sülhə doğru olan addımlarının çatdırılması, qarşılıqlı olaraq həmin o parlamentlərin deyək ki, Azərbaycana gəlməsi, Azərbaycanda xüsusi olaraq Şuşaya, Ağdama, işğaldan azad olmuş ərazilərə onların səfərlərinin təşkil olunması, öz gözləri ilə, yəni bütün bizim bugünə qədər beynəlxalq platformada səsləndirdiyimiz fikirləri, erməni vandalizmlə bağlı, erməni faşist ideologiyasından bağlı söylədiyimiz fikirləri, yəni əyanı sübut olaraq yerdə onlara çatdırılması və qeyd edeyim ki, onlar doğrudan da həmin o səfərlərdən sonra o qədər, yəni bugünə qədər Azərbaycanın apardığı işlərin, yəni əyanı olaraq gördüklərindən sonra daha da hiddətə gəlir, daha da Ermənistanın bu destruktiv mövqeyinə olan münasibətlərini hətta öz parlamentlərində belə qərarlaşdırmağa doğru səylər nümayiş etdirirlər. Və o baxımdan da hesab edirəm ki, qoşulmama hərəkatı çərçivəsində də parlamentarası əməkdaşlığın genişlənməsi bu həddən artıq vacib bir məsələdir. O ki, qaldı ki, gənclər təşəbbüsünə və gənclər şəbəkəsinin yaradılmasına Azərbaycan bilirsiniz ki, gənclər siyasəti sahəsində çox böyük təcrübəyə malikdir. Hətta 2014-cü ildə Azərbaycanda ilk dəfə olaraq deməli, qlobal gənclər siyasəti forumu təşkil olunmuşdu. Birinci forum olaraq biz bunu təşkil eləmişdik və həmin forumda 700 gəncləri əhatə edən dünyada mütəxəssislər və eləcə də 150-dən çox ölkənin nümayəndələri iştirak etmişdi. Artıq Azərbaycanda bu təcrübə var. Və mən əminəm ki, bu təşəbbüslər, hansı ki, məsləhətləşmələrə artıq başlanılır, əminəm ki, yaxın illərdə, hətta ola bilsin 2023-cü ildə elə gənclərin qoşulmama hərəkatına cəlb olunmuş, üzv olan dövlətlərin gənclər siyasətini həyata keçirən mütəxəssislərin iştirakı ilə elə ən böyük forum məhz Azərbaycanda təşkil oluna bilər və düşünürəm ki, Şuşa artıq bu abadlaşmaya, yeniləşməyə, quruculuq işlərində çox böyük nailiyyətlər əldə edibdir. Hətta belə Qarabağda, Şuşada belə bir böyük bir tədbirin keçirilməsi də mümkün ola bilər. Və əminəm ki, yəni cənab prezidentin ardıcıl, mübariz bu yanaşmaları, bu siyasəti sözün əsl mənasında Azərbaycanın bundan sonra da ən böyük platformada ancaq və yalnız zəfərə doğru aparacaqdır. Təşəkkür. Sizə keçməzdən əvvəl cənab prezidentin çıxışından bir fraqmenti izləyək, məhz təşəbbüslərlə bağlı. Gələcəyi necə görürük, daha sonra qayıdırıq. Azərbaycan peyvənd millətçiliyinə və peyvəndlərin zəngin ölkələr tərəfindən öz ehtiyaclarından daha artıq miqdarda alınmasına qarşı narazılığını açıq şəkildə ifadə etməkdədir. Belə hərəkətlər qoşulma mərəkatına üzv ölkələri öz əhalisini qorumaq imkanından məhrum edir. Peyvəndlərə çıxış sahəsində fərq çox böyükdür. Beynəlxalq hesabatlara əsasən dünyada mövcud olan peyvənd dozalarının 75%-i 10 zəngin ölkə tərəfindən alındığı halda, aşağı gəlirli ölkələrdə isə peyvəndləmə 2%-dən azdır. Cari ilin mart ayında Azərbaycanın təşəbbüsü əsasında BMT-nin İnsan Hüquqları Şurasında qoşulmama hərəkatı adından peyvəndlərə bərabər və universal çıxışın təmin edilməsinə dair qətnamə qəbul edilib. BMT Baş Assambleyasının cari sessiyası çərçivəsində də Azərbaycan eyni mövzuda qətnamə layihəsini irəli sürməyi planlaşdırır və biz sizin dəstəyinizə arxalanırıq. Əslində, bu fraqment bizim bir haqqında danışdığımız Azərbaycan qoşulmama hərəkatını nə verdi və qoşulmama hərəkatı Azərbaycan nə verdi kontekstində daha uyğun idi və peyvənd millətçiliyi haqqında söhbətimizin əvvəlində danışmışdıq və indi isə məhz gələcək təşəbbüslərlə bağlı Cənab Prezidentin çıxışından bir qısa fraqmenti izləyək, daha sonra qayıdırıq söhbətimizə. Biz COVID-19-dan sonraki dövr üçün fikir mübadiləsinin aparılması və hərəkatın mövqeyinin formalaşdırılması məqsədi ilə qoşulmama hərəkatına üzv dövlətlərin yüksək səviyyəli iclasının keçirilməsini təklif etmişik. BMT-nin COVID-19-dan sonra qlobal bərpa üzrə
yüksək səviyyəli panelinin yaradılması təklifinin qoşulma mərəkat tərəfindən təşviq edilməsi məqsədə uyğun olardı. Azərbaycan qoşulma mərəkatına üzv dövlətlərin parlamentarilər arasında əməkdaşlığın inkişafı ilə bağlı addımlar atır. Bir həftə bundan əvvəl Azərbaycan sədri kimi Qoşulma Mərəkatının Gənclər Şəbəkəsinin təsis iclasını keçirdi. Mən təklif edirəm ki, Qoşulma Mərəkatına üzv dövlətlər artıq təsisatlanma ideyası üzərində düşünsünlər. Azərbaycan sədri qismində məsləhətləşmələr apararaq hərəkata üzv dövlətlərin bununla bağlı mövqeyini öyrənəcək. Sonda sizi əmin etmək istəyirəm ki, Qoşulma Mərəkatının sədri kimi Azərbaycan beynəlxalq münasibətlərdəki qlobal çağırışların həlli istiqamətində hərəkatın rolunun daha da gücləndirilməsi, habelə ədalətin, beynəlxalq hüququn və qoşulma mərəkatına üzv dövlətlərin legitim maraqlarını müdafiə istiqamətində səylərini əsirgəməyəcək. Əslində, qoşulma mərəkatının üzv dövlətlərinə bir çağırış var və bundan əvvəlki çağırışları olan reaksiyaları əgər biz nəticəyə gətirsək, belə aydın olar ki, bu təşəbbüslərə də qoşulma koeffisienti çox böyüdür, böyük ehtimalla və həm də bir haqqında danışdığımız o hərəkatın özünün, beynəlxalq imicinin artırılmasına bu yeni elementlər də yəqin ki, fərqli bir ruh qatmış olur. Yoxsa necə? Əlbəttə. Rüfət müəllim, icazənizlə bayaq siz çox vacib bir məqama toxundunuz. Mən o məqamdan bir iki kəlmə deyib, ondan sonra indiki bu məsələyə toxunacağıq. Siz bayaq çox doğru vurğuladınız ki, hələ 2011-ci ildə Azərbaycan qoşulmama hərəkatına üzv olanda bir sıra dairələr tərəfindən sanki buna bir təsir etmək niyyətində var idi. Bu təkcə daxildə deyil idi. Əlbəttə ki, daxildə o antimilli qüvvələr o kimlərinsə təsiri altında bunu həyata keçirdilər. Amma paralel olaraq yaxşı xatırlayırsınızsa, həmin illərdə bəzi xarici dairələrdən də belə məhz Azərbaycanda Azərbaycanın bu hərəkata qoşulmamasına qarşı çıxan qüvvələr var idi və tam güclərinlə çalışırdılar ki, bunun qarşısını alsınlar. O cümlədən 2019-cu ildə Bakıda keçirilmiş o mötəbər qoşulmama hərəkatının yüksək səviyyəli görüşü, həmən ərəfədə Azərbaycana qarşı nə qədər qərəzli mövqeydən çıxış edən xarici təsirlər var idi və xüsusən də Azərbaycanın həmən dövrdə 3 il müddətinə sədirlik seçilməsinin qarşısını almaq cəhdləri. Bütün bunlar hamısı əlbəttə ki, bir mənalı olaraq Cənab Prezident yadınızdadırsa çıxışların birində bir neçə dəfə bu məsələni vurğulayıbdır ki, bütün mümkün olan platformalarda, hətta o tədbirlər, o beynəlxalq tədbirlər, iclaslar tamamilə fərqli bir mövzuyə həsr olunmuşdursa da, Cənab Prezident bütün mümkün platformalarda Ermənistanın Azərbaycana qarşı olan təcavüzkar siyasətini hər zaman vurğulayırdı. Məhz qoşulmama hərəkatına, həm üzvülüyünə qarşı çıxmaqları, daha sonra sədirlik Azərbaycanın öhdəsinə keçmək vaxtı daha qabarıq şəkildə buna təsir etməklərinin əsas məqsədi məhz Azərbaycanın əlində artıq böyük bir platformanın olmasının qarşısını almaq idi. Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasının qarşısını almaq məqsədi daşıyırdı. Çünki onlar yaxşı başa düşürdülər ki, Azərbaycan prezidenti hər zaman beynəlxalq hüquqa istinad edib. Azərbaycan prezidenti dünyada sülhə, əminamanlığa çağırış edən bir liderdir və buna böyük ölçüdə töhfə verən bir şəxsiyyətdir. Və bu baxımdan da məhz o 2011-ci ildəki o məsələdə və 2019-cu ildə də o xarici təsirlər məhz canfəşanlıq etməsi bütün bunların qarşısını almaq məqsədi daşıyırdı. Zaman göstərdi ki, bayaq vurğulandı düzdür o məsələ, elə qoşulmama hərəkatının üzv dövlətləri qətiyyət nümayiş elətdirdilər və BMT-nin Təhlükəsizlik Şurasının bəzi üzv dövlətlərinin qərəzli qətnaməsinin qarşısını aldılar. Onlar əslində bunu ədalətin yanında olduqlarını nümayiş elətdirdilər və qoşulmama hərəkatının təməl prinsiplərinə istinad edib bu addımı atdılar. İndi isə Cənab Prezident artıq bu 2 il müddətində, sədirlik dövründə Azərbaycanın nə qədər yeni təşəbbüslərdən çıxış etməsi və bir daha təkrar eləyirəm ki, Qoşulmama hərəkatının üzv dövlətlərinin dünənki çıxışında ölkə prezidentinə qoşulmama hərəkatının çox nüfuzlu bir beynəlxalq təşkilata çevrilməsində verdiyi töhfəyə görə hər bir çıxışda cənab prezidentə böyük təşəkkür və minnətdarlıq bildirildi. İndi isə yeni çağırışlar. Baxın,
Artıq Azərbaycanın qoşulmama hərəkatına sədirlik dövrü dünyanın ən ağır dövrlərindən birinə düşdü. Çünki qlobal pandemiya və Azərbaycan bu ərəfədə çox çevik addımların atması. Elə ilk, belə deyək, beynəlxalq təşkilatlar səviyyəsində Azərbaycan Prezidentinin təşəbbüsü ilə qoşulmama hərəkatından əvvəl Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının zirvə görüşü keçirildi. Bəli. Daha sonra qoşulmama hərəkatının təməs xatlı formatı və daha sonra BMT-də artıq xüsusi sesiyanın çağırılması. Vaksin millətçiliyi, vaksin millətçiliyinin ilk dünyanın belə deyək, gündəminə gətirən qoşulmama hərəkatının sədri kimi möhtərəm cənab prezidentimiz oldu. Və bundan sonra Ümumdünya Səhiyyə Təşkilatı da, BMT də artıq bu məsələdə artıq yeni çağırışların edilməsinə başladılar. Təli. Yəni, bütün bunlar onu göstərir ki, indi artıq cənab prezident tərəfindən səsləndirilən artıq yeni çağırışlar, istər COVID-19-dan post-pandemiya dövründə BMT ilə bir yerdə bərpa işlərinin həyata keçirilməsi, o bağlılıqların, sınmış bağlılıqların bərpa edilməsi və daha da inkişaf elətdirilməsi, parlamentarilər səviyyəsində qoşulmama hərəkatının üzv dövlətlərinin daha səmərəli fəaliyyətinin göstərməsi, gənclər təsisatının həyata keçirilməsi və bu bütün bunlar hamısı bir mənalı olaraq biz əminliklə qeyd edə bilərik ki, qoşulmama hərəkatının daha da nüfuzunu artıracaq. Bu təşkilatının təsir dairəsini daha da genişləndirəcək. Əlbəttə ki, təsir dairəsi deyəndə biz bütövlükdə bandıq prinsiplərinə əsaslanaraq bütün hamısını deyirik. Və beynəlxalq hüquqa, da istinad edilmək, parlamentlər arasında mövcud o əlaqələri daha da genişləndirəcək və burada bütün 120 dövlət hər biri səmərəli bəhrələnəcəkdir. Və əlbəttə ki, gənclər işi hər bir dövlətin bütövlükdə prioritet bir vəzifəsi kimi onun da təsis edilməsi və gələcəyə artıq gənclərin, bu 120 ölkənin gənclərinin daha hazırlıqlı olması baxımından çox vacib addımlardır, çağırışlardır. Və bir daha deyirəm ki, əminliklə qeyd edə bilərik ki, bunlar hamısı qoşulmama hərəkatının nüfuzuna çox böyük töhfə verəcəkdir. Biz peyvənd millətçiliyi ilə bağlı artıq növbəti platformadakı Prezident İlham Əliyevin məsələnin xüsusi vurgulamasının şahidi oluruq. Bir daha qayıtmaq istəyirəm, Nəzar mənim qeyd elədi. Yəni, qoşulmama hərəkatı bəs nə qazanır bu məsələdə? Qoşulmama hərəkatının üzv dövlətləri yəqin ki, o bəzi hallarda eşidilməyən səsin və yaxud biz ədalətdən danışırıqsa bu universal dəyərdir. Həmçinin peyvəndə əl çatanlıq özü belə yenə də o universal bir dəyər kimi yəqin ki, qiymətləndirilə bilər. Təəssüf ki, qeyd etməliyik ki, bəzi ölkələr var ki, biz vaksinasiyadan əgər danışırıqsa, peyvənddən danışırıqsa, bəzi ölkələrdə hətta çox aşağı səviyyədədir. Bəzi ölkələr ümumiyyətlə bu peyvəndə əl çatanlıq əldə etməyiblər. Amma burada da biz haqqında bayaq danışdığımız fərqli yanaşmalara şahidik. Bəzi ölkələr həddindən ziyadə bu məsələdə peyvəndə sahibdirlər, amma bir çox dövlətlərin, belə deyək, bəzi resurslara çıxışı daha az olan ölkələrin bu məsələdə əl çatanlığı istənilən səviyyədə deyil və indiki halda yalnız onların səsinin eşidilməsi qalır ki, Azərbaycan sədirliyi dövründə yenə də həmin o səslərin eşidilməsinə bir vasitəçi kimi oynayır. Bu özü də yəqin ki, hərəkatın, təsisatın, imicinin artırılması məsələsinə rəvac verən amillərdəndir. Siz necə düşünürsünüz? Düşünürəm ki, belə qlobal təşkilatlar dünyanın qlobal problemlərini müzakirə etməlidir. Necə ki, bayaq qeyd etdiyiniz kimi, Azərbaycan bu hərəkata sədrlik etdiyi dövrdə cənab prezidentin atdığı addımlar sayəsində bu təşkilatda həqiqətən canlanma mövcuddur. Bu canlanmanın isə, canlanmadan gözləntilər isə ondan ibarətdir ki, yəni ora daxil olan, üzv olan ölkələrin hər birinin öz-özlüyündə bir problemləri var. Bundan başqa qlobal problemləri var. Misal üçün, dünyanın ekoloji qlobal problemləri var, bilirsiniz, bu tez-tez gündəmə gəlir. Bu cür təşkilatlarda olan canlanma qlobal problemlərin həlli üçün çox vacibdir. Çünki, bilirsiniz, dünyada hal-hazırda qlobal istiləşmə gedir. Bundan başqa, COVID ilə bağlı olan problemlər falan. Bunlar bu ölkələri bir mübarizədə birləşdirən bir problemlərdir və onların həlli üçün ancaq belə platformalarda birgə hərəkət nəticə verə bilər. Əlbəttə ki, Azərbaycanın nüfuzunun artılması bizim hər birimizin marağındadır. Bundan başqa, orada üzv olan ölkələr, bilirsiniz, ərazi
problemleri olan ölkələr var. Bundan sonra iqtisadiyyatı geridə qalan, əlaqələri zəif olan, beynəlxalq hüquqda ikili standartlarla qarşılaşan ölkələr var ki, onlar da məhz bu problemlərin həllini belə təşkilatlarda olan üzvlüklərindən, bu təşkilatlara cəm olan, birləşən ölkələrin birgə dəstəyindən faydalanmağı düşünürlər. Düşünürəm ki, Azərbaycanın sədrliyi böyük, önəmli dönüş yaradı bu təşkilatda və digər beynəlxalq təşkilatlar da bu canlanmanı görüb qlobal məsələlərin həllində daha aktiv olacaqlar. Gənclər siyasətindən danışdı. Sizin həm də digər fəaliyyət sahəniz bilavasitə bu məsələyə bağlı olan amillərdəndir. Biz vətən müharibəsindən danışdıq, bunu soruşma bilməliyik. Ona görə ki, kənardan baxış da vacibdir və əslində elə diaspor nümayəndələrimizin bu məsələdə o beynəlxalq ictimaiyyətə ötürdüyü mesajlar daxilində də vətən müharibəsinin məhz informasiya cəhfəsində kifayət qədər güclü resursa malik idi. Siz birinci çıxışınızda qeyd elədiniz ki, post-müharibə dövrü də müharibə dövrü qədər o vacib olan amillərdəndir və hətta təhlükələrin, təxribatların sayı heç də azalmır. Əksinə, bəzi hallarda biz bəzi qrupların, hətta qıcıqlarını da görürük, daha fərqli yanaşmalarını da, yəni negativ formada təbii ki, nəzərdə tuturuq, yanaşmalarını da şahid oluruq. Bəs bu istiqamətdə o gənclərin bu məsələlərə davamlılıq faizini necə qiymətləndirə bilər və bundan sonra bu necə görülə bilər? Parlamentarilər səviyyəsində öz yerində, amma ictimaiyyət nümayəndələri olaraq gənclərin hazırlıq səviyyəsini necə görürsünüz? Yerli, həm də xarici nümayəndələrin təbii ki. Olaraq. İstənilən hazırlıq ilk növbədə milli duyğularla bağlıdır. Çünki gənclərdə olan milli duyğu birbaşa dövlətə təsir edə biləcək gənclər fəaliyyətinə aid edilir. Yəni, vətənpərvər olmayan bir gənc istənilən sahədə inkişaf etsə belə dövlətinə onun bir faydası olmaz. Bu xüsusda Azərbaycan gəncliyi həqiqətən dünyada olan bütün gənclərə nümunə ola biləcək bir gənclikdir. Çünki bunu bizim şərəf məsələmiz olan Qarabağ vətən müharibəsində Azərbaycan gəncləri bütün dünyaya sübut etdilər. Və biz xaricdə olan azərbaycanlılar da buna qürur hissi ilə baxırdıq. Müharibə dövründə gənclərimizin vətənimiz uğrunda canlarını fəda verməsi, ümumiyyətcə müharibədə iştirak etmək üçün can atması, öz doğma torpaqlarının geri qaytarılması üçün minlərlə, on minlərlə gəncimizin ayaqda olması bunun əyəni sübutudur. Bunun da əsas səbəbi ondan ibarətdir ki, Azərbaycanda gənclər siyasəti düzgün aparılır. Gənclərin beynində olan azərbaycançılıq ideyası çox güclü inkişaf edib və gənclərdə olan bu ideoloji faktor əlbəttə ki, dövlətimizin gələcəkdə inkişafında özünü göstərəcək. Hikmət müəllimin sözlərində mən istəyirəm ki, bir əlavə eləyəm. Bir var siyasi bəyanatlar, yəni hansı ki, biz hər zaman beynəlxalq təşkilatlarda bunu müşahidə eləmişik. Bir də var əməli iş. Azərbaycan doğrudan da bu son illərdə əməli işlə bütün məsələləri öz münasibətini bildirir. Əgər bir tərəfdən Azərbaycan qoşulma hərəkatında ən yüksək baş assambleyada COVID-lə bağlı və yaxud da ki, bu pandemiya ilə bağlı hər hansı bir müzakirələrin təşkil olunmasını çağırış edirsə, digər tərəfdən isə Azərbaycan məhz bu pandemiya dövründə 30-dan çox dövlətə birbaşa olaraq yardım etmişdir. Azərbaycan Birləşmiş Millətlər Təşkilatının Səhiyyə Təşkilatı vasitəsilə Azərbaycan hökumətinin büdcəsindən 10 milyon dollara yaxın iyanə etmişdir. Bu, dayanıqlı inkişaf məqsədləri universal sənədinin 16-cı, 17-ci məqsədlərini bilavasitə icrasıdır. Yəni, bunu bütün dünya görür. Eyni zamanda Azərbaycan məhz vaksinlər artıq əldə olunandan sonra zəif dövlətlərə 4 ölkəyə 150 mindən artıq deməli, doz vaksinlə paylaşmışdır. Bu, əməli fəaliyyətdir. Və ona görə də bugün burada mənim həmkarlarım tərəfindən daha effektiv, bəli, səsləndirilmiş, söylənilmiş o fikirlərin əsası da məhz odur ki, Azərbaycan tək siyasi bəyanatlarla deyil, əməli fəaliyyətlə və Azərbaycan bu əməli fəaliyyətini eyni zamanda bütün dünyaya bayaq qeyd olunduğu kimi müzəffər Azərbaycan ordusunun gücü ilə məhz işğalda olan torpaqlarımızın azad olunmasında nümayiş etdirdi. Bugün isə Azərbaycan məhz işğaldan azad olunmuş torpaqların bərpası istiqamətində həyata keçirdiyi mükəmməl idarəçiliyi dünyaya nümayiş etdirməkdədir. Baxın, bugün həmin ərazilərdə artıq Azərbaycan hökuməti nə cür ki, tək başına olaraq həmin əraziləri işğaldan azad etdi, bugün də tək başına olaraq həmin əraziləri qurur. Bizim soydaşlarımızın, vətəndaşlarımızın, Azərbaycan xalqının bütün üzvlərinin qayıdışını ora təmin etmək üçün
bütün imkanlardan istifadə edir. Düzdür, bugün Azərbaycan beynəlxalq təşkilatlara açıqdır. Qoşulma mərəkatında, Birləşmiş Millətlər Təşkilatında, eləcə də regionda olan maraqlı dövlətlərin məhz bu Azərbaycanda gəlib öz fəaliyyətlərini Azərbaycan qanunları çərçivəsində, Azərbaycanın suverenliyi çərçivəsində davam etdirməyini arzu edirik. Amma bütün bunlarla yanaşı olaraq Azərbaycan məhz bugün ardıcıl olaraq həm o ərazilərin deyək ki, bərpası, yenidən qurulması və cənab prezident qeyd etdiyi kimi Qarabağımızın cənnətə döndərilməsi istiqamətində əməli fəaliyyət göstərir. Elə biz bir illik müharibədən sonraki artıq Allah qoysa noyabr ayında biz bu deməli imzalanmış həmin bəyanatın bir illiyini qeyd eləyəcəyik. Bu bir il müddətində Azərbaycanda görünməyən, xüsusilə də Qarabağda görünməyən işlər həyata keçirilibdir. İstər siyasi baxımdan, istərsə də əməli praktiki işlər nöqteyi baxımından. Böyük hava limanlarının artıq salınması, mən bir daha qeyd etdim, bir daha təkrarlamaq istəyirəm ki, 1000 kilometrdən artıq yolların salınmasına dair cənab prezident tərəfindən sərəncamın verilməsi, özə ən ağır reliefdə həmin o yolların salınmasının həyata keçirilməsi bu sözün əsl mənasında dünya tərəfindən ölkəyə olan böyük marağı sübut edir. Və ona görə də həmin o dövlətlər haqlı olaraq Azərbaycanın sədrliyindən həmin o təşkilatın daha çox əldə etdiyini görərək Azərbaycana müraciət edirlər. Azərbaycanın siyasi liderinin, Azərbaycanın prezidentinin ağıllı addımlarının, ağıllı qərarlarının vaxtında, məqamında həyata keçirdiyi siyasətin böyük nəticələrini görərək Azərbaycana müraciət edirlər. Və mən əminəm ki, Azərbaycan bundan sonra da, baxmayaraq ki, bugün də Azərbaycana təsirlər var, baxma ki, bugün də qonşu dövlətlərin Azərbaycana haqsız müdaxilələri var. Mən elə İran İslam Respublikasının son vaxtlar, deyək ki, bəzi siyasətçilərinin söylədiyi fikirlərə olan münasibəti bildirərək qeyd etmək istəyirəm ki, Azərbaycanın uğurlarına sevinməyən dövlətlər var. Lakin buna baxmayaraq, Azərbaycan prezidentinin ardıcıl xarici siyasəti və Azərbaycan xalqına olan böyük məhəbbəti bundan sonra da Azərbaycanın bütün sahələrdə müvəffəqiyyət əldə etdiyinə məndə xüsusi bir əminlik var. Əslində biz post-konflikt dövründən danışırıqsa, informasiya müharibəsi, informasiya cəhbəsinin bağlandığını deyə bilmərik. Əslində indiki həqiqətlərimiz o işğal dövründə orada həyata keçirilən qeyri-qanuni fəaliyyətdən tutmuş, o vandallıq nümunələrinə qədər bu özü belə beynəlxalq ictimaiyyətə çatdırılmalıdır. Yəqin ki, bu həm də bizim indiki reallıqdan çıxış edərək həqiqətlərimizin çatdırılmasında bir platforma rolu kimi baxa bilərik. İnfrastruktur layihələrində iştirak baxımından ola bilər ki, bir qədər fərqli fikirlər ola bilər. Çünki biz bir haqqında bəhs elədik. Bəzi ölkələrin təbii ki, o resurslara çıxış imkanı, özünün iqtisadiyyatı, bəzi imkanları o qədər də qənaətbəş səviyyədə deyil, amma istənilən halda dəstək nöqtəyi nəzərindən, siyasi, hüquqi dəstək nöqtəyi nəzərindən bu platforma yəqin ki, növbəti mərhələdə həm də post-konflikt dövründə bir uğurlu açar rolunu oynaya bilər. Çox üzr istəyirəm, efirimizin sonuna təxminən 5 dəqiqəlik vaxt qalıb. İstəyərdim, hər ikinizin fikrini bu məsələ bağlıda öyrənim. Əlbəttə, təşəkkür edirəm. Birincisi, siz çox doğru vurğuladınız ki, bugünkü Azərbaycanın əldə etdiyi bu mühüm platforma Azərbaycanın xalq səsini dünyaya çatdırılmasında çox vacib bir beynəlxalq təşkilat olan Qoşulmama Hərəkatındadır. Və biz nəzərə alsaq ki, burada 120 dövlət bu təşkilatda birləşir və nəzərə alsaq ki, artıq Qoşulmama Hərəkatı dünyanın aparıcı bir beynəlxalq təşkilatına çevrilibdir və Qoşulmama Hərəkatının bütün artıq iclaslarını, bütün dünya ölkələri Qoşulmama Hərəkatının üzvü olmayan ölkələr də, bütün beynəlxalq təşkilatlar da çox yaxından izləyir. Bugün Azərbaycan prezidentinin özünün şəxsən rəhbəri elədiyi diplomatik və informasiya müstəvisində apardığımız mübarizədə çox vacib bir faktordur və Azərbaycan həqiqətlərinin istər erməni vandallığının o 30 il müddətində həyata keçirdiyi, onlara havadarlıq edən qüvvələrlə birgə bugün Azərbaycana cənab prezidentimiz dünənki məsələdə də onu xüsusi toxundu ki, daxili işlərimizə qarışmaq cəhdlərinin, yəni xarici təsirlərdən Azərbaycan çox məharətlə qorunur və bundan sonra da qorunacaqdır. Hörmətli həmkarımız bu məsələyə toxundu və bütün bunların hamısının dünya ictimaiyyətinə çatdırılmasında çox vacib bir məqamdır ki, bundan da Azərbaycan çox məharətlə istifadə edir. Təşəkkür. Dəqiqə yarımız qalıb. Lakayıq. Bizim əsas bugünkü gün əsas məsələmiz, elə verilişin adı olduğu kimi, əsas məsələlərimizdən biri müharibə bitdikdən sonra müharibə zamanı ilə bu son 30 ildə 1-ci Qarabağ müharibəsində Azərbaycana qarşı olan hərbi cinayətlər,
eləcə də Azərbaycan ərazilərinin işğal olunması, vətəndaşların hüquqlarının pozulması ilə bağlı olan məsələləri, onların məsuliyyətə cəlb olunma məsələləri, yəni düşmən tərəfin, hərbi tribunallara cəlb olunma məsələləri, hərbi cinayətlərin açılması məsələsində də məhz bu cür platformalar bizim üçün çox vacibdir. Çünki Azərbaycanın aparacağı işdə, bayaq siz qeyd etdiyiniz kimi, informasiya mübarizəsi bundan sonra davam edəcək və biz düşmənin gördükləri hərbi cinayətlərə görə onların məsuliyyətə, hərbi tribunallara cəlb olunmasında da bundan bir instrument kimi əlbəttə dövlət olaraq istifadə edə biləcəyik. Çox təşəkkür edirəm hər birinizə, vaxt tapıb gəldiyinizə görə və fikirlərinizi bölüşdüyünüzə görə. Hörmətli tamaşaçılar, əsas məsələ verilişinə baxırdınız. Görüşənədək.